Nizami Kino Mərkəzində Maya adlı qısa metrajlı film təqdim edildi. Təqdimat mərasimində tanınmış yazıçılar, kino sənətinin nümayəndələri və digər şəxslər iştirak etdilər. Filmdə əzablı, istirablı qadın taleyindən şəhid anası olan Mayanın keşməkeşli həyatından bəhs edilir. Ekran əsərinin çəkilişləri Ağdam, Bərdə və Sabirabadda baş tutub. Mayanın çox keşməkeşli bir həyatı var, çox faciəli bir həyatı var. Bu birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsinin dəhşətini yaşamış bir adamdır. Erkən evlilik yaşayıb və başqa millətdən olan bir insana ərə gedib, ailə qurub. Bütün bunlara baxmayaraq, o öz əzimkarlığını qoruyub, saxlayıb və hətta başqa qandaşımasına baxmayaraq, həmin övladı vətənpərvərlik ruhunda böyüdüb, əsl Azərbaycan oğlu kimi böyüdüb və əfsuslar olsun ki, iki övladından biri könüllü olaraq Qarabağ müharibəsində vuruşduqda şəhid olub. Qeyd edək ki, filmin operatoru Rafiq Əliyev, prodüseri Tahir Tahiroviç, bədii rəhbəri isə görkəmli kino rejissor, xalq artisti Oktay Mirqasımdır.